مرحومی انصاری همدانیده سوال در حال حاضر بیز بلخچی استاد استاد دیوار استدی شایستدی لایختی راه بردی هرچی از اون دالنا تشنه رو نزخی نجوی سن دالنا تشنه پاک ندار بازدار اینی بوده تزدن گهد بو چون ساعت دادی انحراف چه باشتان دیا ای جدی زه انحراف نگهده رو خاله تو Ağadan soruşdular biz xardan ilə ustad var əstədi, dalına düşmək olar. Ağa buyurdu, ağa buna hərə bir söz deyir bu suala. Bəzi adam deyir, meyyar mizan-ı şəriyə, mən tərəkə mizan-ı şəriyə, ləhzətən niyə deyir hələcə? Gör, mizan-ı şəriyət bunun əlindədir ya yox. Bəzi adam deyir, gör, özünə çağırır ya Allaha çağırır. Bir zərrə deyirlər gözün içindən məniyyəti sicəli ya, boşda. Bu axırda suğla gibi yenə mütəb olacaq. Hələ bir söz deyir. Amma mərhum Ənsari Əhmədani bətər bir söz deyir. Bu da bu dişi ağa buyurdu ki, əgər onun vəzisi sizə hal gətirir, hafiz çıxar, hal gətirir. Əşi məclisdən çıxanda görəsən ki, bilmirizdə tanı hesab edilmişdən çıxanda. Sələm, məqamat üçü deyildi, məsələn, üstə xəbər olmalı Ağa iştahatı buraya biz imamın dərsləri alınan sonra da yerər ki, hamısıyla gözləm var. Bir iş görəydi imam. Bu ağlamda gətirəydi bizim bir yerdə təsvir edildi, eləsən, halda dayanır. Bu ağlam. Birdən 800 milyard salın onu gedəcəksən ki, onlara bir yerə ki, teydə gələm bu. Qanun enerji deyiş bilinməyəcə tapacaq. Sən kimsən, sən nə ədədsən, dostum deyəsən mən. Rüyən dedi, müzətdi, hal gətdi sənə. Ay Kərbəlay deyərdi, mən olardım ayən Sari Əhmədanın məclisində. Birin çardardı mən mənə. Birini çatmışdı, mənbərə bir afadan danışaydı. Ay Kərbəlay deyir, birdən mənim ürəyim belə güncü oldu. Dağı elə bil, istədim qonaq olsun. Və bu olcan ki, fəvrən ay Ənsari Əhmədani ağzını çəkdi qulağıma tərəf. Dedi, ay Kərbəlayı rəhmətdən sizə şükür.